Moskva məhkəməsi Kroks terror aktı ilə bağlı işdə iştirak edən 9-cu şəxsi həbs eləyib. RTV APA istinadən xəbər verir ki, məhkəmə Kroks City Hall'da baş verən terror aktı ilə bağlı iş üzrə 9-cu təqsirləndirilən Lütfullo Nəzrimad barəsində 2 ay müddətinə həbs qəti imkan tədbirinin seçilməsi barədə qərar qəbul edib. Qeyd edək ki, məhkəmə zamanı Lütfullo Nəzrimadın da Tacikistan vətəndaşı olduğu məlum olub.